Salam. İgid əskərlərimiz Azərbaycanın ərazi bütövlüyü uğrunda düşmənlə üz-üzə qurduqları postlarda möhkəm dayanıblar. Və hər gün düşməni qovaraq Azərbaycanın işğal olmuş torpaqlarına doğru irəliyirlər. Belə deyək, sərhədlərimizi tarixi yerlərinə qaytarırlar. Biz də Xəzər televiziyasında press-post quraraq düşmənimizin internet üzərindən apardığı mübarizəyə sizi hazırlamağa, sizi və özümüzü hazırlamağa çalışırıq. Çünki erməni terroruna internetdə faktlara əsaslanmayan verilən istənilən bir cavab boş vaxt itkisindən başqa bir şey deyil. Bütün cavablarımız faktlara əsaslanmalıdır və güclü arqumentləri olmalıdır. Ona görə də vaxtımızı çox itirmədən sizə Presspostun bugünkü ilk qonağını təqdim eləmək istəyirəm. İlk qonağımız Elvin Şirinovdur, Media Təhlil Mərkəzinin Təhlil Departamentinin direktoru, mənim yaxşı dostum, jurnalist həmkarımız Elvin, xoş gördük səni. Xoş gördük. Qələbə xəbərləri bizim hər birimizi ruhlandırır və daha çox iş görmək istəyirik. Təbii ki, bu işdə, bu işə profesional, peşəkar yanaşmamız çox vacibdir və bugün istəyərdik ki, verilişimizdə ermənilərin ən çox yaydıqları bir saxta xəbəri araşdıraq səninlə bir yerdə. Muzlular və terrorçular, güya ki, Azərbaycan tərəfdən müharibədə iştirak edənlər məhz bunlardır. Bax, belə bir xəbərin yayılmasının əsas səbəbi səncə nədir? Mən düşünürəm ki, bunun ilk əsas səbəbin Ermənistanın ümumiyyətlə Azərbaycanı və Azərbaycan xalqına yanaşmasında axtarmaq lazımdır. Biz bunu, bu fikir daha təsdiqlənir Ermənistan rəsmilərinin bəyanatlarında, hərbçilərinin bəyanatlarında. Onlar qəti şəkildə qəbul etmək istəmirlər ki, bugün Cəbrayılda, Hadrutda, Füzulidə, Zəngilanda Azərbaycan bayrağını qaldıran Azərbaycan əskərləridir. Onlar heç cür qəbul etmək istəmirlər ki, Azərbaycan xalqı qüdrətlidir və öz torpağını işğaldan azad edir. Və buna görə də səsləndirdikləri fikirlərdə ilk növbədə qeyd edirlər ki, güya erməni ordusu Türkiyə ordusuna, muzlulara və ən sonda Azərbaycan ordusuna qarşı mübarizə aparır. Bu, ümumilikdə onlar tərəfindən çox yaxşı hazırlanmış bir kampaniyadır, Azərbaycana qarşı ittihamlar kampaniyası, heç bir sübut təqdim olunmadan və müəyyən adamların Twitterdəki paylaşımlarına əsaslanır. Onlardan biri Lindsey Snell idi, hansı ki məlumat yazırdı, yerləşdirirdi ki, güya Suriyalılar Azərbaycanda döyüşür, burada yaraqlılar var. Bir məsələdə o özünü ifşa etdi, belə ki onun paylaşdığı Twitterda məlumatın birində olduğu yer, lokasiya qeyd olunmuşdu, bu Ermənistan idi. İkinci bir adam isə Elizabet Surkov adlı bir şəxsdir. Onun məlumatlarına çox istinad edirlər. Bir müddət əvvəl bir video görüntülər yayıldı və həmin video görüntü, mən sizə fake-in dərəcəsini sadəcə izah etmək istəyirəm. Deməli, həmin video görüntü yayılandan bir saat sonra Elizabet Surkov bəyanat verir və bildirir ki, həmin videodakı şəxsi tanıyıb. Bu, Suriyanın Hələb şəhərinin Hayyan adlı bir şəhər ətrafından olan Mustafa Qansi adlı bir şəxsdir və bunun 23 yaşı var. Birincisi, Suriyada bir nəfər, 15 nəfər adam yaşamır. Suriyada milyonlarla insan yaşayır və sən kadrda görən kimi, keyfiyyətsiz çəkilmiş bir kadrda görən kimi bu adamı şəxsən tanıyırsan, doğulduğu yerə kimi göstərirsən. İkincisi, olsun, sən bunu tanıdın, adamın adını çəkdin, doğulduğu yeri çəkdin, qeyd elədin, harada doğulub, yaşın qeyd elədin. Suriyada vətəndaş müharibəsində həlak olunların bir bazası var. Həmin bazada biz axtarış aparırıq. Məlum olur ki, doğrudan da Mustafa Qansi adlı bir adam var. Doğrudan da o Hələbin Hayyan adlı şəhər ətrafında dünyaya göz açıb. Sadəcə bir yanlışlığı var. Onun yaşı 23 yox, 25 kimi göstərdi. Lakin ən əsas məqam o idi ki, həmin Mustafa Qansi 2017-ci ildə dünyasını dəyişib. Orada gedən döyüşlərdə həlak olub. Digər bir adamın adını yaymışdılar. Kinan Fərzad Xaddur adlı bir adamın məlumatını yaymışdılar. Şəklin yerləşdirirdilər. Həmin adam eyni məlumat bazasında bütün məlumatlar doğrudur. Sadəcə onun öldüyü il qeyd olunub. Bu 2012-ci ildir. Yəni onlar da həmin məlumat bazasına müraciət edirlər. Baxırlar, adlar seçilir. İnternetdən götürdüyü istənilən təsadüfi ad və onun əsasında bir rəvayət uydururlar. Çünki yenə də deyirəm, erməni tərəfi qəti şəkildə qəbul eləmək istəmir ki, o Azərbaycan ordusuna məğlub olur. Bilirsən, bax, biz kadrlara da baxdıq, yəqin ki, tamaşaçılarımız da gördü, bir məqam da var burada, yəqin ki, həm də terrorçu ilə mübarizə mifi yaratdıqda onlar qərbin diqqətini bu münaqişəyə çəkə bilərlər. Yəni ki, biz Azərbaycan xalqı ilə yox, terrorçularla mübarizə aparırıq. Yəni, Avropa fərq eləmirdi. Onlar Suriyanın adını eşidən kimi haradasa bir qorxu hissi keçirdirlər. Və burada kadrlarımızda bax, Elvin, elə istəyirəm, sən cavab verə-verə kadrlara da bir yerdə baxaq.
Bəli, bəli, bu kadrlar internetdə, sosial şəbəkələrdə geniş yayılmışdır. Biz burada müəyyən yaraqlı qruplaşmaların bayraqlarını görürük. Və ən əsas vacib məqamlardan biri nədir? Qərbi marağın cəlb eləmək öz yerində və bu nə üçün vacibdir? Azərbaycan bütün dünyanın yanaşması budur. Azərbaycan, bu, baxın, bu Livanlı şəxsdir. Livandan gəlib, Livan vətəndaşı olaraq Dağlıq Qarabağda döyüşür. Bu, avtomatik olaraq yaraqlıdır. Avtomatik olaraq qeyri-qanuni hərbi birləşmənin üzvüdür. Və bütün dünyanın inkişaf etmiş sivil ölkələrində belə şəxslərə qarşı cinayət işi açılır və həbsə göndərilir. Digər tərəfdən burada başqa xarici ölkələrdən var idi. Flight Radar saytında biz baxanda xeyli sayda Suriyadan reyslər görürük, İrəvana avia reyslər həyata keçirilir, daha sonra Livandan avia reyslər həyata keçirilir və bütün bu qeyri-qanuni hərbi birləşmələrin üzvləridir və cinayətkarlardır. Və biz bu vacib haqda qərb, bax, qərbə bu haqda biz, informasiya tutur. Erməni nə üçün bunu, erməni tərəfi nə üçün bunu edir? Azərbaycanın apardığı müharibə bu ədalət müharibəsidir. Azərbaycanın bütün beynəlxalq hüquq Azərbaycanın tərəfindədir və Azərbaycan öz ərazisində döyüşür. Erməni tərəfi Azərbaycanı qarşı səsləndirə biləcəyi bir iddia, bir fakt yoxdur. Və buna görə də güya Azərbaycanın mübarizəsinin qeyri-qanuni olduğunu göstərib, Azərbaycana qarşı qərbin diqqətini cəlb eləmək istəyir. Bu bir tərəf. İkinci tərəf, öz terrorçu qruplaşmalarını gizlətmək üçün, yəni Azərbaycana qarşı ittihamlar səsləndirib, özünün tərəfində döyüşən terrorçu qruplaşmaları gizlətmək üçün. Azərbaycan xalq olaraq, dövlət olaraq tarixdə hər hansı bir terrorçu qruplaşması ilə tarixə düşməyib. Ermənilərin Asava terror təşkilatı var, Ermənistanın paytaxtında terrorçu heykəl qurulur. Və faktlar çoxdur əslində olur. Əslində, Asala dedin, burada mən elə bu haqda səndən bir sual vermək istəyirdim. Bu yaxınlarda Los Angeles-də etiraz aksiyası idi, Azərbaycanlıların etiraz aksiyasına. Ora gələn insanlar, ermənilər, Asalanın emblemləri ilə gəlirlər, düşüncələri də Asala düşüncəsidir. Əslində, bu faktlar da bütün dünya mediasında da o şəkillər yayıldı və bu düşünürəm ki, belə xəbərlərin üzərində informasiya müharibəsini qurmaq bizim üçün xeyirlidir. Yəni, bəli, fakt, qorxunç fakt, Azərbaycanlılarımıza orada dövmüşlər, yəni çox əziyyət vermişlər, amma həm də informasiya müharibəsini istifadə etmək üçün maraqlı fakt. Əlbəttə maraqlı faktdır. Bilirsiniz necə? Yəni biz erməni ilə informasiya müharibəsində biz hər hansı bir yalan uydurmağa ehtiyac yoxdur. Azərbaycan ordusunun, bəli, yəni Azərbaycan ordusunun faktiki uğurları var. Azərbaycan bayrağının dalğalandırıldığı faktiki şəhərlər var və Azərbaycan ordusunun qələbəsini əks elətdirən kadrlar var. Yəni, Müdafiə Nazirliyinin təqdim etdiyi kadrlarda məhz Azərbaycan ordusunun düşmənə necə zərbə endirdiyini görürük. Erməni tərəfdən isə nə var? Erməni tərəfdən Gəncənin skad raketi ilə bombalanması var. Biz bunu hərbi cinayət olmağı çox böyük bir məqam qeyd etmək lazımdır. Bu raketlərin sonuncusu 87-ci ildə istehsal olunub. Bu raketlərin tuşlanan hədəfdən yayınma göstəricisi hələ 87-ci ildə 450 metr idi. Yəni, sən A hədəfini nişan alıb ora raket atırsan, sən heç bir halda A hədəfinə düşməyəcəksən. 450 metr radiusda bir yerə düşəcəksən və ondan hərbi hədəflərə qarşı istifadə effektli deyil. Sən istənilən həmin hərbi hədəfə qarşı 10 belə raket ata bilərsən. Hərbi hədəf balacadır, sən ona dəyməyəcəksən. Yalnız böyük ərazilərə qarşı tətbiq etmək effekt verir. Biz bunu vaxtı ilə İraqla müharibə zamanı Səddam Hüseyn qoşunlarının İsrailin, Səudi Ərəbistanın şəhərlərinə qarşı istifadə etdiyini görmüşdük. Yəni, dinc əhaliyə qarşı atılan bir silahdır. Erməni tərəfinə bəyanat verir, uydurma, yalan məlumat yayır ki, azərbaycanlılar Gəncədə partlayış özləri törədiblər. Biz bu o dərəcədə gülüncdür ki, yəni faktlar təqdim olunur. Raketin qalıqları təqdim olunur. Onlar isə bunun əsasında bir məlumat hazırlayır və Azərbaycanı ittiham etməyə. Bizim dövlət rəsmiləri də bunu səsləndirdilər. Mən bir daha doğrudan da təkrar almaq istəyirəm. Çox mənəviyyatsız bir düşmənlə üzrəyik. Əslində, yəni bu doğrudan da belədir. Şərəf anlayışları yoxdur. Və sənin sözlərinin davamı olaraq mən istəyərdim ki, biz ADA Universitetinin dekanı Anar Vəliyevin sözlərinə, çıxışına baxaq. Nəyə görə? Anar Vəliyev çox maraqlı bir söz işlətdi. O dedi ki, istənilən fake xəbəri darmadağın etmək olar. Yəni, onun təbirincə desək. Bəli, fake xəbər yayılandı. Ola bilər ki, biz həyəcanlanırıq. Yəni, bu dəqiqədə emosional baxımdan da hamımızın fikri cəbhədədir. Və amma istənilən bir fake xəbər darmadağın oluna bilər düzgün yanaşmayla. Əgər mümkünsə Anar müəllimin sinxron deməli sözlərinə baxaq, sonra isə söhbətimizi davam elətdirərik. Saxta xəbərlər həmişə olacaqlar. Və saxta xəbər ləkə kimidir. Sizin əlinizə ləkə düşsə, yəni ki, bunu yumaq üçün biraz çox vaxt aparacaq. Və o ki, bu saxta düşdü və deyim ki, demirəm ki, bu çox gözəl bir taktika idi, amma ermənilərin gözlənildiyi bir taktika idi. Onlar həmişə bizə bunu
üstümüzə vuracaqlar. Vuracaqlar da 92-ci, 93-cü illərdə eyni edirdilər ki, Əfqanistandan muzdular gəlirlər, bizə döyüşürlər. Tovuz hadisələrində də eyni şey deyirlər. Həmişə bunu deyiblər. Və bunun qabağını almaq üçün sadəcə olaraq məntiqlə mübarizə aparmaq lazımdır. Yəni onlar deyəcəklər ki, var, biz deyəcəyik ki, yoxdur. Onlar deyəcəklər var, siz deyəcəyik biz deyəcəyik yoxdur. Yəni bu müharibə həmişə olacaq. Amma sırf olaraq məntiqlə bu saxta informasiyanı darmadağın eləmək çox gözəl olar. Bu da yenidir ki, nəinki jurnalistikada, yəni akademik dünyada da, jurnalistika dünyasında da, sosial şəbəkələrdə də bunu məntiqlə darmadağın eləmək. Nə əsasında? Məsələn, qəzetlərin dediyinə görə, ola deyirlər ki, məsələn, Azərbaycan 4000 dənə muzlu gətirilir. Kimsə deyir 1000 nəfər, kimsə deyir 4000 nəfər. Birincisi olaraq bu 4000 nəfəri Azərbaycana gətirmək üçün böyük bir logistika lazımdır. Samolyot otuzdurmalısınız, Azərbaycana gətirməlisiniz, bunları heç kəs çəkməməlidir, bunları heç kəs görməməlidir və s. Bunların pulunu ödənilməli və s. Çox böyük bir şey. Yəni, bu günə kimi bir dəfə də sizin mənbəyiniz yoxdur ki, bu Suriyalı döyüşən Azərbaycanda var. Görsədiniz mənə sübut. Sübut yoxdursa, onda deməli yalan danışırsınız. Bu bir məsələ, biz bunun üstündə düşməliyik. İkinci məsələ başa düşməliyik ki, siz deyirsiniz ki, məsələn, Azərbaycan ordusuna gəliblər. Nəyə görə gəliblər, bizə nə üçün bu lazımdır? Bu Suriyalılar Suriyada döyüşəndə onların üsulları, döyüş üsulları tamamilə fərqlidir Azərbaycan ordusundan. Bu ikinci məsələ. Üçüncü məsələ, Suriyalılar Azərbaycana gətirsək, nə dildə danışırlar bizlə? Biz ərəb dilini bilmirik, onlar ərəb dillər çoxsu olaraq və döyüşdə başa düşürük ki, dil bilmək çox böyük bir kommunikasiya deyilən bir şey var da. Yəni, mən çox üzrən hücuma gedirəm, mən ərəb dilini necə deyəcəm ki, hücuma gedirəm və s. Yəni, bu məntiqlə sadəcə olaraq çatdırmaq olar ki, bu təşkilatlara ki, dostlar, siz bunu düz demirsiniz. Siz bunu yayanda da başa düşməlisiniz ki, yəni, bu saxta bir informasiyadır. Amma bunu eləmək üçün, yəni ki, qəzet hansısa bir məqələ çıxdı, bu məqələyə cavab olaraq Azərbaycandan mı deyim sizə, xaricdən mi deyim sizə, buna qarşı hansısa bir fikir məktubları yollandırmalıdır. Məsələn, independentdə kimsə çıxdı, ona fikir olaraq hansısa bir Azərbaycanlı mı olsun, xarici mi olsun, kim olsun, bir məktub yazır və bu biz sizinlə danışdığımızı izah eləyir sadə dillə. Nəyə görə bu ola bilməz? Və onu çap eləyəndə insanlar o məqələni də oxuyanda, bunu da oxuyanda artıq özləri başda və fikir formalaşdırmalar. Ona görə bir dənə məqəliyə, Azərbaycana qarşı negativ məqələ olanda 10 dənə ya 15 dənə, amma məntiqli. Məktub yollanmalıdır o redaksiyaya ki, yəni ki, o qəzetə ki, siz yazdığınız düzgün deyil. Və çalışmaq lazımdır ki, onların yazdıqlarında hərəsində hansı bir yalanı tutmaq. Yəni, çoxsa da yalandır orada. İnformasiya da yalan ola bilər, data da yalan ola bilər və s. Və biz ona baxanda, biz deməli, biz olmayan da deməli deyilik ki, siz düzgün deyilsiniz. Biz onların yazdıqlarını darmadağın eləməliyik. Onların metodologiyasını darmadağın eləməliyik. Bir faktı xatırlatmaq istəyirəm. Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidməti PKK-ya cəlb olmuş və Azərbaycan ərazisindəki döyüş əməliyyatlarında iştirak edən terrorçuların səs yazısını paylaşmışdı. Yəni, bu yaxınlarda olmuşdu bu hadisə. Bax, belə xəbərləri, məhz belə faktların geniş kütləyə çatdırılması bu məqamda vacibdir. Amma bir məqam həmişə məni düşündürür. Nəyə görə belə xəbərlər feyk xəbərlərdən daha az yayılırlar və yaxud da ki, feyk xəbərlər daha tez məşhurlaşır? Nəinki, bax, belə faktlara əsaslanan dəqiq məlumatlar? Yəni, bilirsiniz, bu ümumilikdə belə götürək də, yəni bu araşdırma aparılıb, mən bir neçə gün əvvəl bu araşdırma ilə tanış oldum, ABŞ-da 100 min tweet araşdırılıb, onlardan 70%-nin fake olduğu təsdiqlənib və müqayisədə göstərilib ki, bu fake məlumatların auditoriyası daha böyükdür. Yəni bu insanın yanaşmasıdır, insan beyninin informasiyanı qəbul etməsi bu cür baş verir. Yəni bu fake məlumatlar ona görə çox yayılır. Nəsə qeyri-adi bir şey kimi, yeni bir istiqamət kimi insan başlayır ona maraq göstərməyə, onu araşdırmağa, beynində təhlil etməyə. Yəni, sadəcə bu psixoloji bir məqamdır. Digər tərəfdən çox gözəl məqamlar qeyd olundu, həqiqətən çox dəyərli məqamlar qeyd olundu. Fake məlumatı sındırmağın ən birinci vasitəsi məntiqdir. Məntiq qoşulduğu halda, yəni informasiyanı sən qəbul etdiyin, onu ilk növbədə məntiqlə qarşılayırsan və həmin informasiya avtomatik darmadağın olunur. Ermənistanın yaydığı fake-lərdən biz danışaq. Onlar 100-dən artıq Azərbaycanın pilotsuz uçan aparatını məhv etdiklərini bildirirlər. Niyə görə 3 pilotsuz aparat göstərirlər?
Onlar, eyni aparatlar. Eyni aparatlar. Azərbaycan ordusunun təxminən artıq 600-ü keçib 700-ə yaxınlaşır bu sayda tank və zirehli texnikasını məhv ediblər. Erməni tərəfinin məlum. Yoxdur bizdə bu qədər tank. Yəni biz yoxdur. Yəni bu bəlkə biz onlardan girov götürdüyümüz, hərbi qənimət götürdüyümüz tankları məhv eləsələr belə təkrar olaraq yenə də bu rəqəm toplanmır. Bizi bu fantastikdir artıq. Və bilirsiniz, mən sizə bir söz deyim. Əslində indi bu haqda danışacağıq və Maksim Şevçenko da əslində bu məsələyə toxunub, birazdan onun ekskluziv aldığımız müsahibəsinə də baxacağıq. Amma bir məqam var ki, bu qədər fake yaymaqla əslində ermənilər artıq özləri özlərini təqzib edirlər. Çox qəribə bir situasiya yaranıb. Belə bir fake yaymaqla öz əkslərini işləyirlər və mən istəyirəm ki, Kanada yerli hökumətində müşavir olan Anar Cahangirli çox fəaldır, Anar müəllim, və onun dediyi fikirlərlə sizi həm Elvin, həm də tamaşaçı larımızı tanış eləyək. Bu erməni uğursuzluğu artdıqca onlar elə bil ki, cırmaq atırlar. Bu acizlikdən elə bil döyüşdə heç nə eləyə bilmirsən və cırmaq atırsan. Sözün düzün deyim, bu məni çox sevindirir, onların belə acizliklərini görmək. Amma muzlularla bağlı onların dedikləri fake xəbərin çox yaxşı argumentlərə əsaslanan cavabı var. Və o cavabı indi bizə Anar Cahangirli təqdim edəcək. Muzluların cəlb edilməsinə, onların istifadə olunmasına, onların maliyyələşdirilməsinə və təliminə qarşı mübarizə haqqında beynəlxalq konvensiya vardır. Və Azərbaycan Respublikası bu konvensiyanı imzalamış və 1997-ci ildə bu konvensiyaya ratifikasiya edilmişdir. Yəni, muzluların cəlb edilməsi Azərbaycan qanunvericiliyinə zidd olan məsələdir. Müqayisə üçün deyək ki, Ermənistan bu konvensiyaya qoşulmamışdır. Yəni, Ermənistan ərazisində bu konvensiyanın müddəaları işləmir. Yəni, buradan da demək olar ki, bu da onu deməyə əsas verir ki, yəni, Azərbaycan öz öhdəliklərini, beynəlxalq səviyyədə öz öhdəliklərini ciddi qəbul edən tərəf kimi bu cür hərəkətlərə yol verməsi inandırıcı deyil. Ermənistan isə bu konvensiyanı imzalamamaqla və ona tərəf çıxmamaqla artıq özünü bir növ bu məsələdə daha çox şübhəli aparan tərəf kimi göstərir. Bir şey də qeyd etmək istərdim ki, məsələn, bu yaxında Kanada parlamentinin Xarici Əlaqələr Komitəsində Dağlıq Qarabağ məsələsi ilə bağlı, bu münaqişə ilə əlaqədar deməli, dinləmələr keçirildi və o dinləmələrdə parlament üzvlərindən biri Xarici İşlər Nazirliyinin nümayəndəsinə bu sualı verdi ki, Azərbaycanda muzlular barəsində nə deyə bilərsiniz? Azərbaycan tərəfindən döyüşən muzlular barəsində nə deyə bilərsiniz? Hökumət təmsilçisi bildirdi ki, bu barədə təsdiq olunmuş xəbərlər yoxdur. Yalnız müxtəlif media mənbələrində, müxtəlif mətbuat mənbələrində bu barədə təsdiq edilməmiş xəbərlər vardır ki, biz də bunu yəni qətiyyətlə təsdiq olunduğunu deyə bilmərik. Yəni gördüyünüz kimi fikrimcə Azərbaycan tərəfi həm dövlət səviyyəsində, həm də xaricdə yaşayan azərbaycanlılar vasitəsilə bu cür deməli qarşı Ermənistanın bu cür iddialarını hər bir səviyyədə əks argumentlərlə bu iddialara qarşı və bu iddiaları rədd etməlidir. Əks argument demişkən, mən istəyərdim ki, elə kadrları da verək. Elvinlə söhbətimizdə də elə əvvəlcə Elvin də qeyd etdi. Bax, 1977-ci ilə gedirik. Moskva metrosunda və ərzaq mağazasında erməni teröristləri tərəfindən törədilən terror aktları Zatikyan, Baqdasaryan və Stepanyan onda saxlanılmışlar. Bu faktı və bu üç teröristə qarşı, deməli, bu üç teröristə güllələnmə cəzası verilmişdi. Bu da faktı, danılmaz faktlardır. Bax, belə faktların üzərində xəbər strategiyası qura bilərikmi? Bax, indi. İndiki dövrdə biz məhz bu faktlardan, o cümlədən Azərbaycan əhalisinə qarşı törədilmiş teraktlardan, o cümlədən xaricdə türkiyəli diplomatlara qarşı törədilmiş teraktlardan, yəni bunu informasiya məkanında qabartmaqla biz əsl terrorçunun simasını, əsl terrorçunun kim olduğunu aydın şəkildə göstərə bilərik. Və bu istiqamətdə də bizim kütləvi informasiya vasitələri iş aparırlar. Sadəcə xarici mediada bu, belə deyək, kontentin həcmini müəyyən qədər artırmaq lazımdır. Bilirsən, Elvin, nəyə görə bax bu faktları deyirəm? Hətta belə bir paylaşım da görmüşdüm. Məsələn,
bəzən Rusiya mediasında biz görürük də, yəni ki, Azərbaycana olan münasibəti ekspertlər səviyyəsində mən deyirəm, yəni bu ümumiyyətlə dövlətin münasibətinə söhbət getmir. Erməni pərəst ekspertlərin daha çoxluğundan danışırıq. Məhz bu faktları Rusiya mediasının yadına salmaq, bir onları xatırlatmaq, bir silkələməyə ehtiyac var mı? Mən düşünürəm ehtiyac var və onlar tərəfdən müəyyən açığın deyim, beynəlxalq media, o cümlədən Rusiya mediası tərəfindən mən qarşılaşmışam bu qeyri peşəkarlıqla. Deməli, böyük Rusiyanın agentliklərindən birində Abbas Cümə adlı erməni pərəst və Ermənistanda oturan işğal olunmuş Dağlıq Qarabağa səfər edən adamın fikirləri əsasında yazı hazırlayır və Azərbaycanda yaraqlıların olduğunu iddia edir həmin yazıda. Yəni, bu heç bir halda bu şəxs doğru etibarlı informasiya mənbəsi ola bilməz, o artıq qərəzlidir. Digər tərəfdən biz eyni faktla BBC-də qarşılaşmışdıq. BBC-nin ərəb xidmətində açıqın deyim, yəni mən BBC-ni peşəkarlıq etalon kimi qəbul edirdim, lakin bu yazıdan sonra fikirlərim bir mənalı olaraq dəyişilib, çünki mən anlaya bilmirəm ki, necə belə bir məlumat dərc olunub. Məlumatda qeyd olunur ki, güya BBC-nin jurnalisti Azərbaycanda olan Suriyalı yaraqlı ilə yazışma aparır. Suriyalı yaraqlı buna bildirir ki, biz Azərbaycana gəldik, bizim telefonlarımızı aldılar, bizimlə xaricdə danışmağa imkan vermirlər və bizə nəzarət edirlər. Və sonra söhbət sonunda deyir ki, mənə dedi ki, mən indi Azərbaycanlı hərbçilərin iclasında oturmuşam, sizinlə telefonla danışa bilmirəm. Bilirsiniz, məntiq yoxdur burada. Hə, bu çox bu məlumatın dərc olması, yəni məndə çoxlu suallar doğurdu. Axı bu açıq yalandır. Adam deyir, bizə telefon vermirlər, bizə nəzarət edirlər. Sonra deyir, heç yerdə yox. Desidi mən gizlənmişəm. Desidi mən çarpayının altından sizə yazıram. Desidi mən dağın başına qalxmışam, yazıram. Heç kim görməsin. Müəyyən qədər bəlkə də etibar eləmək olardı. Yox, mən Azərbaycanlı hərbçilərin iclasında oturmuşam. Bağışlayın, danışa bilmirəm. Sağ olun. Yəni bu tam mənası ilə fake-dir və səhv eləmirəmsə, fact check deyə bir bəli, fact check Qarabağ bəli, səhifəsi yaradılıb. Bu səhifədə, bu xəbərləri də orada fake olduğu ilə bağlı işlər görülür. Bəli, işlər görülür, əsaslandırılır. Məntiqi heç kim tərəfindən danıla bilməyəcək məntiqi cəlb eləməklə Fakt Çek Qarabağ səhifəsində biz bütün məlumatları yalanlayırıq. Burada çox böyük faktlar var. Ermənilərin hər hansı bir hadisə baş verib onu təqzib eləmələri, güya azərbaycanlı hərbçilərlə bağlı yalan ittihamlar həddən artıq çoxdur və işimiz çoxdur əslində, belə deyək. Amma Elvin, mən nəyə görə bunu qeyd elədim? Çünki bu dəqiqə biz bu sözü çox tez-tez təkrarlayırıq, amma söz öz mənasını itirmir, gücünü itirmir. Bu dəqiqə hər bir azərbaycanlı informasiya müharibəsində bir əskərdir. Bəli. Və məhz fact check kimi səhifələrdən istifadə edib, orada fake-lərə necə cavab vermək olar, hansı dəlilləri gətirmək olar? Burada biz Sərdar ekranda görürük, bəli, türk aktyorların Qarabağda. Bəli, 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 yəni heç nəyin qarşısında dayanmırlar. Bilirsiniz, bu yaxınlarda mən onu hansı bir qurumun nümayəndəsi kimi də təqdim etmək istəmirəm. Artak Beqlaryan adlı bir şəxsdir, Qarabağda separatçıdır. O məlumat verir ki, güya Azərbaycan tərəfi, azərbaycanlılar, Azərbaycan əskərləri erməni paltarı geyinirlər, döyüşə gedirlər, döyüşdə həlak olurlar ki, erməni tərəfinin meyitlərinin sayı artsın. Siz təsəvvür edirsiniz, azərbaycanlı komandir gəlir, öz əskərlərini əmr edir ki, erməni paltarını geyinin, əskərlər soruşur, komandir nə üçün? Siz döyüşə gedib ölməlisiniz ki, ermənilərin sayı meyitlərin... Məntiq yoxdur axı, biz çox çətindir digər tərəfdən. Əslində bizə yaxşı bir orada xidmət edir bu işdəki, bildirir ki, azərbaycanlılar erməni paltarı geyinib öz ermənilərə tərəf hücum edirlər. Bundan xəbər verir ki, yəni tezliklə erməni əskərləri bir-birlərinə atəş açmağa başlayacaqlar. Bilirsən, gülmək də istəmirsən, amma o qədər gülün şeylər gəlir ki, adam cavab verməyə çətinlik çəkir. Və Elvin, yəqin sən də təsdiqləyərsən, ümumiyyətlə jurnalistikada olan, hətta ilk günlərində jurnalistikada olan insanlar hamı deyər ki, medianın, kütləvi informasiya vasitələrinin belə bir qaydası var. Mütləq tərəf olmalıdır, bir tərəflilik mümkün deyil, balans saxlanmalıdır. Və bütün bunları biz Rusiya mediasının unutduğunu görürük. Və mən istəyərdim ki, indi Rusiyalı jurnalist, aparıcı Maksim Şevçenkandan aldığımız eksklüziv müsahibəyə baxaq və Şevçenka çox maraqlı bir şey deyir. O, özünə məxsus bir yanaşma eləyir, sənə deyim ki, o Rus mediasında erməni çoxluluğunun əks reaksiyasından danışır. Ну, просто значительная часть российского медийного пространства контролируется армянством, армянским лобби. Это нормально. Жаль, что не контролируется азербайджанским лобби. Просто армяне работали и создавали это на протяжении десятилетий. Они создали канал ТНТ, который является каналом армянским. Армянское лобби, конечно, очень сильно представлено в российском медийном пространстве. Канал НТВ
там, собственно говоря, рулит семья Симонянки, Асаян, понимаете, во многом. А возглавляет канал НТВ Александра Костерина, подруга с детства, со школьной скамьи Риты Симонян. Канал ТНТ, армянский канал, фактически там Гарик Мартиросян и Миша Галустян, ну и продюсеры там, все армянское. Еще многому, Регнум, ну и так далее. Поэтому в российском пространстве это, естественно, идет такое доминирование. Это, очевидно, свойство и менталитета, и ментального такого подхода к взаимодействию с обществом. Ну, лиха беда начала, никогда не поздно что-то менять. Я всегда выступал за баланс в этом вопросе. Сейчас мы видим, что на самом деле это доминирование сработало против них, потому что оно утратило такую тотальность, она уничтожает веру в их пропаганду. Их полное преимущество – отсутствие вообще азербайджанских голосов на российских телевидениях. Только президент Алиев фактически выступал от имени Азербайджана. Хотя нет, Чингис Абдуллаев был тоже, понимаете. Они пытались сохранять какое-то равенство в начале. Когда армянская армия начала нести поражение сокрушительное, то это равенство исчезло, на мой взгляд, абсолютно. Но это объективные как бы причины, а не что-либо еще. То каким образом Карен Шахназаров там, или Семен Багдасаров отвечают за простых россиян и за простых азербайджанцев? Никак. Азербайджанцы умные люди, они видят, кто что говорит и кто что думает. Я думаю, что это очень серьезная ошибка армянства. Они, наоборот, как бы сами себя переиграли. Там угрозы идут, угрозы мне, угрозы моей семье. Дикие оскорбления какие-то страшные, понимаете? Там подписано армянскими какими-то именами. Плюс к этому на меня оказывается давление. Это, я думаю, тоже находится в контексте всей этой войны, в контексте давления и на меня со стороны армянства. Армянство, те олигархические группировки, которые торгуют и спекулируют армянским народом, это подлинные виновники и этой войны, и оккупации Азербайджана, и бед армянского народа, которые на него сегодня обрушились. Поэтому, естественно, они будут разными способами на меня давить. Во-первых, мне не страшно, потому что я на стороне правды и на стороне справедливости. А я считаю, что восстановление территориальной целостности Азербайджана, восстановление суверенитета и удар по утопии, страшной такой фашистской утопии, когда какой-то народ, опираясь на Плиния, Страбона и Геродота, обосновывает свои права в современном мире, это великая заслуга азербайджанского солдата, азербайджанского народа. Эльвин, bax, bu müsahibədən sonra insanın ağına belə bir şey gəlir. Doğrudan mı əslində yaxşı eləmək istəyirdilər özləri üçün təbii ki? Daha çox erməni səsi, daha çox erməni mövqesi deyə-deyə əslində Rusiya ictimaiyyətində bir əks reaksiya doğurur. İkrah hissi doğururlar sadəcə. Bilirsiniz, Garik Martirosyan, TNT kanalı, Comedy Club tanımırsın madı Rusiyada. Solovyov'un efirində müraciət edir və deyirsə ki, Rusiya Ermənistana kömək eləməlidir, Rus əskərləri Ermənistana kömək etməlidir. Əlbəttə bu ikrah doğuracaq. Mən o, şəxsən o videonun altında şərhlərə baxdım. Ruslar deyir, Qarik, sat maşını bu, get Qarabağa. Bizdən nə istəyirsən? Niyə görə Rusiya cəmiyyəti özünü ermənilərə görə qurban verməlidir? Yəni, həqiqətən də ekspert çox dəyərli məqamları qeyd etdi. İkrah hissi doğrurlar. Sadəcə öz ağlamaqları, tarixə bunların istinadları. Biz müasir dünyada yaşayırıq. Bugün beynəlxalq hüquq əsas götürülür. 1000 il əvvəl, 5000 il əvvəl nə olub? Bu heç kimə maraqlı deyil. Gedək 1 milyon il əvvələ. Qarik Martirosyan bu fikir bildirir. Deyir, ermənilərdən qabaq Qarabağda dinozavrlar yaşayıb. Yəni, çox gülməlidir. Vallahi ikrah hissi doğru. Yəni, təkcə məndə Azərbaycandakı ruslar ağıllı adamdır. Onlar hər şeyi çox gözəl görürlər. Və bu yanlışlığı ilə, yəni yalanın dozasını o qədər çox elədilər ki, artıq əndazədən çıxdı və cəmiyyətdə olan qalan nüfuzlarını da itirdilər. Və bugün ona görə Rusiya ermənilərinin fikrə təsiri demək olar ki, yoxdur. Demək, Rusiyanın böyük kivlərindən birində soru keçirilmişdi. 60 mindən çox, mən axırıncı dəfə baxanda 66 min nəfər orada səs vermişdi. Onların 20% səs mən onu saymıram. Bu, Azərbaycana dəstək göstərmək lazımdır, yoxsa Ermənistana dəstək göstərmək lazımdır ilə bağlı bənd idi. Mən onu saymıram. Nəyə görə? Çünki inanmıram onun obyektivliyinə. Əlbəttə ki, Azərbaycanlılar da bu məqaləni oxuyub. Azərbaycanlılar Azərbaycanı seçəcəkdi, ermənilər erməni seçəcəkdi. Amma yerdə qalan 70% bu Rusiyanın rəyi idi. 70% iki bəndin arasında bölünmüşdü. Birində Rusiya vasitəçi kimi qalmalıdır, ikincisi isə ümumiyyətlə Rusiya qarışmalı deyil. Yəni, biz bunu yuvarlaqlaşdırsaq, Rusiya münaqişədən kənarda qalmalıdır. Bu, Rusiya
xalqının rəyidir. Hə, cəmiyyətin, ictimaiyyətin rəyidir. Və Elvin, sənlə sağollaşmamışdan əvvəl istərdim ki, son olaraq biz fake xəbərlər, onlar mübarizə və faktlar, argumentlər danışdıq. Hansı fake xəbərlərlə necə mübarizə aparmalıyıq və hansı xəbərlərə inanmalıyıq? Qısa şəkildə tamaşaçılarımıza deyərdin. Adi vətəndaşlar üçün, insanlar üçün fake ilə mübarizə aparmaq bir qədər çətin ola bilər. Ona görə mənim əsas tövsiyəm Azərbaycanda məlumatların yayılmasının rəsmi mənbəsi Azərbaycan Respublikasının Müdafiə Nazirliyidir. Digər tərəfdən Azərbaycanın aparıcı onlayn kivləri və Azərbaycanın telekanalları. Bundan kənarda bu sizin üçündür və sizin belə deyə informasiya təhlükəsizliyiniz üçün nəzərdə tutulub. Ondan kənarda yayılan bütün məlumatları sadəcə qəbul etməyib kənarda qoyursunuz. Yalnız və yalnız rəsmi kanallar unutmamaqla ki, düşmən doğrudan da mənəviyyatsızdır və uydurduğu yalanların sayı hesabı olmayacaq. Ordu məğlub olduğu təqdirdə, yəni ordu daha da məğlub olduqca, daha da genişləndikcə bu məğlubiyyətin miqyası, onların yalanların miqyası da eləcə artmış olacaq. Və saysız hesabsız olacaq. Təşəkkür edirəm. Elvin Şirinov bugün bizim qonağımız idi. Media Təhlil Mərkəzinin Təhlil Departamentinin direktoru. Biz isə sizinlə birazdan yenə görüşəcəyik. Sizcə bir millət kimə heykəl qoyar, onu heç vaxt unutmaq istəməz. Yəqin ki, bir xalqın varlığından xəbər verən insanlara, qəhrəmanlara heykəl qoyar, büst ucaldar. Bax, ermənilərin əsl xisləti ilə burada görsənir. Çünki ermənilər Montemilkanyana, Parisdəki Orli hava limanında baş verən terror aktı olmaqla, onlarla başqa terror aktını törədən insana heykəl ucaldıblar və o heykəlin yanına gəlirlər, ona baş çəkirlər. Bu faktlar əslində erməni hökumətinin, Ermənistan hakimiyyətinin terrorçu hakimiyyət olduğunu göstərən çox gözəl faktlardır və bu faktlardan biz bizə qarşı olan saxta xəbərlərə cavab verərkən istifadə edə bilərik. Bu faktlardan başqa onlarla faktlar var və o faktları 10 il bundan əvvəl elə bilirəm ki, araşdırmalarına başlayıb, səhv etsə məni düzəldərsiniz Mehriban xanım. Bax, o araşdırmalara başlayan bizim çox əzizimiz, sevdiyimiz əməkdar incəsənət xadimi, rejissor Mehriban Ələkbərzadə bugün studiyamızın qonağıdır. Və Mehriban xanım arxivlərdə gizli qalan erməni terroruna aid faktları açırdı, geniş ictimaiyyətə çatdırırdı. Mehriban xanım, o faktları görəndə, bax, ermənilərin elədiklərini görəndə özünüzün psixoloji durumu nələr keçirdirdiniz? Çətin olmurdu mu ki onları insanlara çatdırmaq? Əslində sən qarşındakı düşmənin təbii ki həmişə düşmənimizdir, amma 30 il bundan əvvəl də düşmənimiz idi, daha ciddi önə çıxan düşmənimiz idi və biz düşmənin kimliyini öyrənmədən, onun taktikasını, onun hansı məqsədlə, hansı məramla yaşadığını bilmədən ondan savaşmağın da əslində anlamı yoxdur. Bu mənada təbii ki arxivlər bizim ən ciddi müraciət etdiyimiz bir mənbə idi və inanın ki o arxivdən tapdığın və tarixi öyrəndikcə anladığın düşmənin miqyasını biləndə, onun dərinliyini, siyasətini öyrənəndə dəhşətə gəlməyə bilmirdin və təbii ki, bu anlamda məni də sarsıdan, şok vəziyyətinə salan anlar var idi və mən əslində dediyiniz həmin 10-15 il əvvəl əslində bugün aparmalı olduğumuz ideoloji işin, ideoloji savaşın və siz də bilirsiniz ki, ən ciddi savaş səssiz savaşdır, səssiz müharibədir. Bugün əslində coğrafi və siyasi müharibənin əməli müharibəyə keçməsində bərabər biz ideoloji müharibəyə də hazır olmalıydıq və mən əslində demirəm ki, konkret dəqiq bilirdim ki, belə bir sonluqla olacaq, bu gözəl günləri görəcəyik, amma hər halda o ideoloji savaş üçün addımlar atırdıq və o arxivləri ki, açırdıq, onlar erməni xislətini tamlığı ilə özündə yəni ehtiva edirdi və bilirsiniz, azərbaycanlı xisləti bir başqa xislətdir, erməni xisləti başqa xislətdir. Bu, erməni xislətinin tam əks pozisiyası Azərbaycandadır. Ona görə biz ümumi tandem dil tapmaq, ümumiyyətlə onların hansı bir sözünə inanmaq və yaxud da onlarla bu regionda, coğrafiyada dil taparaq hansısa bir sülh başarı yoluna mən heç vaxt inanmamışam.
və inanmadığımdan idi ki, bu qədər israrlı idim ki, yəni həmişə də deyirdim ki, bizim sahiblik hissimiz, yiyəlik hissimiz bizə qayıtsa, hər şey tanış gələcək. Amma Mirvan xanım, siz deyirsiniz bəs inanmırdım, amma məsələn sizin filminiz var. Dünən, bugün, sabah və filmin sonluğu çox qəribə idi, qələbəyə qədər davam edəcək. Haqlısınız. Bu mütləq gözlənilən bir şeydir. Amma bu məqamda artıq bu 30 illik dövrdən sonra birdən-birə, güya birdən-birə görünür, amma əslində bizim Ali Baş Komandanımızın ən ciddi işi nə idi? O siyasi savaşı, hüquq müstəvisində apardığı savaşı müstəvini, bu iki müstəvini həll eləyəndən sonra biz artıq əks hücuma keçdik. Yəni bunu indi müharibə deməyək, biz buna vətən müharibəsi deyirik əslində. Bu qarşımızdakı düşməni məcburi sülhə gətirmə işini görürük. Amma böyük mənada daha mükəmməl desək, bu elə vətən müharibəsidir. Bax, erməni düşüncəsində böyük Ermənistan ideologiyası var. Böyük Ermənistan ideologiyası bu sadəcə coğrafi anlam daşımırdı. Bu, onların birbaşa həyat ideologiyasına çevrilmişdi və Sovet Ermənistanı qazetinin baş redaktoru İsafir müəllim var idi, İsafir Məmmədov. O, çox qəribə bir məsələləri, yəni bir etiraf edirdi ki, Ermənistanda bütün ermənilərə sən Ermənistan ideologiyasına xidmət etmirsənsə, sən erməni deyilsən deyilirdi. Onlara heç bir vəzifələr verilmirdi. Onlarda perspektivdə heç bir yəni hansısa yüksəliş gözləmirdi və ermənilər bir növ erməni ideologiyasına xidməti, bu söhbət gedir hətta 50-60-cı illərdən, amma daha öncəki vərəqləri və arxivləri var. Məni sarsıdan bir iki faktı mən söyləyim. Bax, 1832-ci ildə Vardanyanın, əslində Mikhail Vardanyanın Parisdə çap olunan Qarabağ daşın üstünün tarixi ilə bağlı kitabında yazılır. O, Nazaryan, Keşiş Nazaryan var idi. Keşiş Nazaryanın Georgi Kolisə, Avropalı jurnalistə verdiyi bir bəyanatdan danışır ki, o belə bir bəyanat vermişdi ki, biz ümitsiz millətik. Tanrı bizə yer üzündə bu günəş altında yaşamaq üçün bir qarış torpaq belə verməyib. Və biz istənilən vasitələrdən, imkanlardan istifadə edərək bu ərazini əldə eləmək üçün mütləq savaşmalıyıq. Əgər bu savaşda bizim qarşımızda günahsız insanlar, hətta günahsız körpələr əziyyət çəksə, bunun bizim üçün heç bir əhəmiyyəti yoxdur. Bax, əgər bu, bilirsiniz bu kim idi? Bu tarixi faktıdır, bu arxiv. Bu tarixi faktı və Georgi Kolisə verdiyi bəyanətdir, Keşiş Nazaryan. Və Keşiş Nazaryan kim idi? 1834-cü ildə Babil və Samson və 35-ci ildə Babu Ali-də olan qiyamların təşkilatçısıydı. Bu 1800-ci illərdən danışır. Daha önə gedək, biz geri qayıdaq arxivdə. Daha geniş, geri minus, belə deyək, geriyə getməklə gedək. 1701-ci ildə Barxudaryanın kitabında, bu da Qarabağın sirri kitabıydı, orada xatirələrində İsrail Ori-dən misal gətirir ki, İsrail Ori 1-ci Piotra məktub yazır. Üç məktubdan ancaq biri ciddiyə alınır. O, Çar Rusiyasının, yəni Piotrın əslində apardığı işğalçılıq siyasətində ona böyük Rusiya anlamı daşıyırdı. Bu siyasətdə onun aparacağı bu siyasətin bir qolu olaraq öz yaxından köməkliklərini vəd edirdi. Necə? Cənubi Azərbaycanda, indi biz Cənubi Azərbaycan adlanan İran, mən Cənubi Azərbaycan deyəcəm. Hə, bu ərazilərdə olan və Rusiya işğalı bu ərazilərə gücləndikcə məliklər artıq özlərini göstərməyə başlayırdı və İsrail öyle deyir. Sizin müharibə planınız o vaxt plan olaraq nə idi? İsti ölkələr məsələsi həmişə öndə olub baxı və təbii ki, burada Türkiyə ərazisi var, Qafqaz bölgəsi var, təbii ki, sonuç Hindistan idi. Və sizin bu getdiyiniz bu marşrut yəni bu xətt boyunca Rus hakimiyyətinin, Çar Rusiyasının quracağı erməni krallığı sizi bu qoşunlarınız Hindistana gedən zaman qoşunlarınız və siz erməni krallığında qışlaya bilərsiniz. İsrail Ori bunu fikrini bildirir. Yəni bu birbaşa nə deməkdir? Erməni krallığını qurmalısınız və erməni krallığında da biz sizin gedəcəyiniz Hindistan məqamını vəd edirik ki, orada erməni krallığında qışlayasınız. Yəni təlimatlar verilir də? Yəni məsləhət və öz köməkliyini təqdim edir. Amma hadisədən 25 il keçəcək, 1724-cü ildə 1-ci Piotr öz vəsiyyətlərini yazacaq, 1738-ci ildə isə bunu elan edəcəklər. Və Piotrın vəsiyyətində ən güclü, argumental, belə deyək, böyük bir yükü daşıyan məsələ nə idi? Piotr vəsiyyətində bir təlimat olaraq qoyur ki, ruslara, rus çar, o vaxt nə təbii ki, çar üsül idarəsi üçün və yaxud da rus hakimiyyəti üçün təlimatlar qoyur ki, bugün o təlimatlar işləyir. Heç bir zaman Türkiyədəki türklərə, Qafqazdakı türklərlə birləşmək imkanı verməyin.
Heç bir zaman onların Orta Asiya'ya və Orta Asiya'daki Türklərlə, Qafqazdakı Türklərlə onların paytaxtının İstanbul olmağına imkan verməyin. Hindistandakı, təbii ki Hindistan da bu açarın sonuydu. Bu ərazilər əgər nə vaxtsa paytaxt olaraq İstanbulu seçəcəksə, o artıq onda Rusiya taxtı laxlayacaq. Və üzr istəyirəm, bu Rusiya neştərini vaxtında Türkiyə, Türkinə, Osmanlı Türklərinə elə keçirtmək lazımdır ki, onlara min əflatun belə kömək eləməsin. Bax, indi gəlin bütün bunları düşünək və görək ki, bu strategiya əslində sırf etnik Türkiyə qıcıq deyildi, bu həm də coğrafiya idi, bu şah damarı idi. Bu Qafqazın əslində şah damar funksiyasını daşıyan bizim ərazimiz bu coğrafi maraqları idi ki, əslində erməni birbaşa olaraq Rusiyanın düşündüyü böyük Rusiya planının bir hissəsidir. Səsini belə uğurlayıb götürüb. Çünki əslində erməni vilayətə deyilən bir şey yox idi axı. Həmin Şaumyan, Stepan Şaumyan deyirdi ki, artıq 18-ci il hadisələrindən sonra 20-ci illərdə yazırdı ki, heç bir zaman mənim xalqımın, erməni xalqının özünə erməni səltənəti qurmaq fikri yoxdur. Mən amma təbii ki, deyirəm ki, mən yox, hamımız deyirik ki, əslində ermənilər heç vaxt bu arzusundan əl çəkməmişdilər və bu ilkin olaraq yaranan erməni vilayəti 1840-a qədər, 1828-dən 40-a qədər erməni vilayəti yaradıldı. Cənubi Qafqazdan bütün ermənilər köçürüldü və sonra kiçik Ermənistan, yəni bu Eçməzdin 3 kilsə ətrafında yaranan bir coğrafiya idi. Sonra isə böyük Ermənistan dənizdən dənizə. Yəni bu ideologiya, bu coğrafiyada həmişə ərazi olaraq türkü öldür, qanını iç, ərazinə mənimsələr. Nə iç görürdülər birinci? Gəlirdilər əraziyə, ərazidə yaşam haqqı qazanırdılar. Sonra həmin ərazinin adlarını dəyişirdilər. Həmin ərazinin etnik aborigen əhalisini qovurdular. Sizin filmlərinizdə də o kadrlardan var idi. Mehriban xanım, bir məsələyə toxundunuz. Mən istəyərdim ki, o məsələnin üstündən davam edək. Böyük Ermənistan xülyası. Əslində bu xülya olaraq da qalır ki, belə də qalacaq və heç bir nəticə vermir. Amma Ermənistan, Böyük Ermənistan xülyasına terrorçu adımlarla irəliləmək istədikcə beynəlxalq təşkilatların terrorizmlə bağlı hesabatlarına düşə bilir. Yəni, orada onların adları var. Və bu hesabatlarla bağlı istəyərdim ki, bizim ekspertimiz var. Anar Vəliyev, Adana Universitetinin dekanı, onun fikirlərini bir yerdə baxaq və sonra sizinlə söhbətimizi davam elətdirərik. 2000-ci ildən bugünə kimi Amerikanın dövlət departamentinin State Terrorism Report var. Dövlət terrorizmlərin reportu var, terror üzrə. Və görsəniz ki, 2000-ci ildən, yəni ki, 2000-ci bəri götürək, 95-dən götürmək, bugünə kimi, ya da 2008-ə kimi, ya da ki, hər il nəsə çıxır. Harada Azərbaycana aid terror var ki, biz terroru, məsələn, dəstəkləyirik. Heç yerdə yoxdur. Sonra cürbəcür, məsələn, Amerikanın məsələn, dövlət departamentinin reportu deyiləndə bu çox belə məşhur reportdur və hamı ona istinad edir. Birincisi olaraq ona istinad eləmək lazım. Yəni ki, siz çox şey danışa bilərsiniz, qəzetlər, independent və s. Amma mənim hansısa bir reportda adım çıxıbmı ki, Azərbaycan bu terrorçulara məsələn, dəstək göstərir? Yox. Haradasa mənim, məsələn, sonra dövlət departamentinin antisemitizm üzrə reportları çıxır. Bu 15 il ərzində, axırıncı 15 il, bir dəfə də antisemitizm Azərbaycanda olmub, halbuki Ermənistanda olub. Əslində, dəfələrlə deyirik, faktlar və argumentlər. Bir məsələ də var ki, qonaqlarımla həmişə danışanda, bu artıq ikinci proqramdır ki, hansı ki, mən aparam. Və orada hamı deyir ki, bizim yalan uydurmağa, nə isə uydurma eləməyə ehtiyacımız yoxdur. Çünki tarixi faktlar var və çox əhəmiyyətli faktlar var ki, erməni xislətini, onun terrorçu xislətini göstərir. Mənə maraqlıdır, bax, araşdırma aparanda, o filmləri hazırlayanda və yenə tarixi özüm dönə-dönə vurğuluyuram ki, bu 10-15 il bundan əvvəlki vaxtlara təsadüf edir. Elə bir faktlar var idi mi ki, elə bir şeylərlə rastlaşırdınız ki, bu sizi dayandırırdı, hansısa bir məqamda necə deyim, çəkindirirdi o informasiyanı verməkdən, bölüşməkdən? İndi bəlkə də bilmirəm, hələ də zamanı deyil. Çünki bizim bu saat bizim apardığımız savaş əslində bu tək coğrafi özünü təsdiq deyil, bu tək milli təhlükəsizlik deyil, bu tək dövlət təhlükəsizliyi deyil, bu həm də milli özünü dərk
prosesini gedirik. Biz etnosiyasi bir bir-birimlə bənzərlik bizi qalib bir liderimizlə bir yerdə təbii ki bizi qalibiyyətə doğru aparır. Ona görə bizim qəlbən məyus edəcək şeyləri söyləmək düşüncəsində deyiləm. Amma mən həmin dediyiniz illərdə 2005-ci, 2008-ci illərdə Əsir və Girovlarla birgə iş komissiyası ilə birgə biz müəyyən filmlər işləyirdik. Təbii ki orada azərbaycanlı əsirlərə verilən işgəncələr və o kadrlar ki var idi bir istihbarat yolundan onlar alınmışdı. Onlara baxandan sonra təbii ki mən bir bu qədər dəmir əsəblə sahib olduğum halda mən o kadrlardan sonra özümə gələ bilmirdim və düşünürdüm ki qarşımdakı millətin qanını içmək azdı. Xatırlamaq da istəmirəm əslində. Bu çox amansız bir şey idi, çox amansız bir şey idi. Amma 1988-ci ildə Ermənistanda bütün divarlar, bütün darvazalar, bütün ictimai yaşayış obyektləri, avtomobillərdə hər yerdə bir vərəqlər yapışdırılırdı. Bunu əhali, gələn əhali danışırdı ki, artıq o əhalinin qovulmasından öncə türk milləti bu ərazidən çıxmalıdır, deyirdi. Erməni milləti heç bir zaman türk millətinin 15-ci ildə etdiyi Ənvər Paşanı, Tələt Paşanı, Cəmal Paşanı unutma yazırdılar. Erməni milləti olan, erməni millətindən olan hər bir kəs bu türklərin bizə etdiklərini xatırlayıb sonra yaşamalıdır və türkləri bizim, sözə baxın, tarixi torpaqlarımızdan rədd eləməliyik. Erməni bulaqlarının suyunu türklər içməməlidir. Erməni qadınlarının bişirdiyi çörəyə türk əli dəyməməlidir. Türklər bizim ölkədən rədd olun. Bu, o qədər kütləvi bir hala keçmişdi ki, bunun artıq növbəti mərhələsi nə oldu? 200 mindən çox qaçqını Ermənistan adlanan, amma Qərbi Azərbaycandan qovdular. Bu, o qədər şok bir vəziyyət idi ki, əslində. Sonra təbii ki, 1 milyona yaxın qaçqın qovuldu yəni ərazidən. Bu, bilirsiniz, əslində erməni ideologiyasının dəfələrlə, illərlə, bizim faktiki bazamız 30 ildir. Onların faktiki bazası bəlkə də 300 ildir, 200 ildən artıqdır. 200 il sadəcə bizim bildiyimizdir. Amma görürsünüz, mən 1700-ci illərdən danışıram. Deməli, ən azı bu 300 ildir onlar bu strategi ilə yaşayırlar. İndi bizim Rusiya məkanında, informasiya savaşında onlarla çiyin-çiyinə dura bilmək gücümüz özü heyrətli bir, heyrətamiz bir şeydir. Çünki biz əslində bugün əgər coğrafi mövqədə, coğrafiyada, yəni öz torpaqlarımızda, doğma divarlarımızın içində onların artıq betonlaşmış istehkamlarını keçə bilmək gücümüz varsa, bu bizim daxili mənəvi və etnik gücümüzdür. Tək texniki güclər deyil bu. Yəni sırf bu silah sursat gücündən başqa həm də bir etnik kimlik səsi var burada. Mütləqdir bu. Ona görə bax bu informasiya gətirmək istəyirəm ki, Rusiyada təkcə erməni pərəst və ermənilər deyil, bu artıq onlarla, yüz illiklərlə bu ideya ilə yaşamış, bu ideyaya doğru dönüşü aparmış, istiqaməti əymiş insanların etdiklərinin bəhrəsidir. Bu sadəcə 30 ilin bəhrəsi deyil, biz 30 ildir faktiki bu işlərlə çalışmağa başlayırıq. Ona görə və o ki qaldı həmin həqiqətlər və ermənilərin uydurduqları yalan, dünya bugün o qədər üçlü, dördlü standartdadır ki, bu həqiqətlərin doğrusuna yox, effektlisinə baxır, daha inandığı adamlara bəli, baxır, ətrafında yaşadığı, onlarla bölüşdüyü insanların həqiqətinə qəbul edir. Təbii ki, bugünə qədər tamam özgə, üçüncü, dördüncü şəxs qismində baxdığı bir millətin həqiqətinə inanmaq istəmir. Ona görə yox ki, bu belə deyil. Ona görə ki, onu belə istəmirlər. Əgər elə olsaydı, BMT qanunları niyə yerinə yetirilmir ki? Elə əsas cavablar da o verir. Yəni, inanırsınız, hətta bu günlərdə onların Xarici İşlər Nazirliyinə verilən suallardan da biri ən əhəmiyyətlisi oldu ki, BMT qətnamələrinə baxın da, yəni başqa söz deməyə ehtiyac yoxdur. Mehriban xanım, çox maraqlı bir məsələyə toxundunuz. Yəni ki, biz dediniz ki, biz artıq buna hazırıq, ancaq texnikanın gücünü də demək olmaz, yəni biz də varıq. Yəni biz bu qələbəni istəyirik, hazırıq, bir millət olaraq bu qələbə üçün çalışırıq və burada yəqin ki, nə siz, nə hörmətli tamaşaçılarımız, heç kim bu faktı danmaz ki, burada bu illər ərzində görülən işlər məhz kütləvi informasiya vasitələri sayəsində, bizim filmlərimiz sayəsində, şeirlərimiz, hər bir şey. Yəni burada bu görülən işlər, bugün gənclər, 20-22 yaşında oğlanlarımız, igidlərimiz orduya gedirlər, qazi olmaqdan, şəhid olmaqdan çəkinmirlər. Bax,
bu vətənpərvərlik ruhunda öz rolunuzu görürsünüzmü? O filmlərinizə hansısa bir pay verirsinizmi? Mənə maraqlıdır. Əslində çox fəxr olunası bir məqamdır bu. Çünki mən bir dəfə də bu fikri dedim. Biz elə bilirdik ki, bizim etdiklərimiz əslində bir 15 il bu işi mütəmadi bu işlə məşğul olmaq və nəticəni görə bilməmək, yəni ilk baxışda bu adamı məyus edirdi. Amma son hadisələr göstərdi ki, atılan hər bir söz hədəfə dəyib. Edilən hər bir tərbiyə, hər bir qoyulan ideya ünvana gedib. Bilirsiniz, çox ciddi məsələdir bu. İdeyanı birdən-birə insana yükləmək mümkün deyil. Zaman-zaman etdiyimiz hər bir şey bu gələcək nəsildə, bu nəsildə özünü göstərdi. Deməli, 30 illik bir dövr, o Musa Peyğəmbərə verilən bir 40 illik dövr kimi, bizə də 30 il bu ideologiyanı mənimsəyib, bu vətən uğrunda bugün doğrudan da bu amala gəlib yetişmək məsələsi. Təbii ki, burada valideynlərin də rolu var, burada müəllimlərin də rolu var, burada kütləvi informasiya vasitələrinin də rolu, burada tarixçilərimizin də rolu var. Yəni, istənilən halda hər bir tərbiyə ən doğru və dəqiq hədəfə gedib. Bu, bugün bizim milli birliyimiz, bizim bu coğrafi bütövlüyümüzü əldə etməyə yönələn, özü də bu cür cəsur birliyimiz, yumruq birliyimiz və Azərbaycanın ömründə onun liderinə və onun hakimiyyətində, belə deyək, iqtidarında olan adama bu qədər birlik və bu qədər bərabərlik, bu qədər sevgi, bu qədər yəni mənəvi həm də cismani bağlılıq hələ olmamışdı və bu birlik bizi böyük millətlərin inkişafına doğru gedən yola dəvət edir. Biz bütün millətlərin böyük millətə çevrilməsi üçün müəyyən bir həlledici məqam olur. Biz indi əslində bax o yeni tarixi yazırıq və bugün o hər bir əskərin əgər ana övladına südüm sənə halal olsun, sən şəhid oldun, südümü sənə halal edirəm deyə bilirsə, artıq bizim böyük bir amalımız var. Buna düzdür 300 il aparılan böyük Ermənistan ideologiyası yalan üstə quruldu, amma bizim yolumuz haqqdır, haqq yoludur. Hətta bugün bizə yaxın durmayan, bizim tərəfimizdə olmayan dövlətlər və millətlər də həmin o ikili standartlar məsələsi. Onlar əslində tək Azərbaycanın yanında olmamaq məsələsi deyil. Onlar həm də haqlı və ədalətli tərəfdə deyirlər. Və inanın ki, bu bumerangdır. Bu nahaqlıq bir gün çevriləcək onların üzərinə və düşünürəm ki, Azərbaycan bugün əslində ədalətin, hüququn, haqqın tərəfi olan bir şeydir və bizim doğma divarlarımız bizə çox kömək eləyir. Mənim maraqlıdır. Məsələn, əslində ideoloji savaş çox əhəmiyyətlidir və çox da zəhmət tələb edir. Siz ideoloji savaş aparanda, o işləri görəndə bunun təsir gücünü, yəni bu qədər düşünürdünüzmü və indi nələr əldə eləmək istəyərsiniz ideoloji savaşınızla? Məsələ burasındadır ki, mən artıq televiziya fəaliyyətimi saxlayandan sonra müəyyən insanlar rastlaşırdı ki, deyirdilər ki, biz sizin filmlərlə böyüdük, biz sizin filmləri, o zaman bilirsiniz də, bu hətta Azərbaycan Xanlıqları filmi Maarif Təhsil Nazirliyinin bir tövsiyəsi ilə əyani və s. kimi təsdiq olunmuşdu. Yəni, deyəndə ki, biz sizin filmlərlə böyüdük, biz o uşaqlarımızla çalışırıq, mən təbii ki, çox böyük fəxri hissi keçirdirdim, çünki o işlər mütləq bir nəticələnməli nöqtəyə gəlib çıxmalı idi və nə yaxşı ki, bu işləri mən görürdüm. Nə yaxşı ki, çünki bugün daha çox sevinirəm. Və sonra birdən-birə o nəfəslik bağlandı və aydındır ki, məsələlər başqa səmtlərə yol aldı. Amma bugün hər halda onların bəhrəsini gördükcə, təbii ki, məndə yenidən o həmin roporu ələ almaq bir istəyi başlayır. Və nə yaxşı ki, biz yenidən, bu bilirsiniz, əslində bu mərhəliyə gəlməyimiz üçün də görünür lazımmış bunlar. Biz yenidən bu mərhəliyə gəlmişik ki, biz vətən naminə deyərək bu ideoloji və səssiz müharibəni artıq səssiz şəkildə başlamışıq. Təbii ki, mən də bu işlərdə bacardığım hər bir işi görürəm və harada çalışmağımdan asılı olmayaraq, istər teatrda, istər kinoda, yenə də vurğu olaraq, hətta mən universitetdə dərs deyirəm rejissorlarıma, mən birinci növbədə onların vətəndaş tərbiyəsinə önəm verirəm. Yəni, istənilən halda artıq qalibiyyəti saxlamaq və dünyanın ən güc olan dövlətləri ilə bərabər olaraq vuruşmağa daim müdafiə olunmaq yox artıq mübarizəyə və böyük Azərbaycan naminə
mən savaşıma davam eləmək istəyirəm. Mehriban xanım, mən bu fikirlə razıyam. Əslində mən də jurnalistikaya gəldiyim ilk günlərdə sizinlə bir yerdə çalışmışam. Bu şərəf mənə də nail olub. Çox sevinirəm buna görə ki, çox siz də daxil olmaqla gözəl bir kollektivdə çalışmışam mediaya gəldiyim ilk günlərdə və bu fikirlə razıyam. Doğrudan da sizin filmlərinizlə böyümək fikri nəyə görə yaxşıdır? Həm də doğrudan siz çox maraqlı araşdırmalar aparırdınız, amma səsiniz o qədər rahat o informasiyanı insana ötürürdü ki, sən birdən-birə görürdün ki, sən çox şey bilirsən və bunu sənə çox sakit tərzdə öyrədiblər, başa salıblar və bu filmlər əslində bu dəqiqə informasiya savaşında iştirak edən bizlər üçün çox əhəmiyyətlidir. O filmlərə oturub baxanda əhəmiyyətli faktları özümüz üçün öyrənə bilərik və cavab da verə bilərik. Bir məsələyə elə istəyərdim ki, Mehriban xanımla bir yerdə olanda bir məsələyə də toxunaq. Yəqin ki, siz də eşitmisiniz. Şəkli attın dostuna, çatdı düşmən postuna. Belə bir, belə bir fikirlər yayılıb, bu sözləri yayıblar. Müdafiə Nazirliyi bununla bağlı fotolar da yayıb. Nəyə görədir bu? Razıyam, sevinirik, qələbələrimiz böyükdür və qələbə xəbərini alanda, hansısa bir videoda, hansısa bir işğal olmuş ərazini görəndə sevindik və xoşbəxtliyimizi kimdənsə bölüşmək istəyirik. Amma, əziz dostlar, hörmətli tamaşaçılar, istəməməliyik. Yəni bu bir mənalıdır. Bu dəqiqə bəli, bu dəqiqə bizim nə istədiyimiz o qədər də vacib deyil. Bu dəqiqə nə olar? Hansı əməlimizlə, hansı addımımızla biz ümumi işə xeyir verə bilərik? Bax bunu düşünməliyik. Hətta mən fikirləşdim ki, necə təsirli bunu deyə bilərəm? Bax belə bir sual ünvanlamaq istəyirəm. Siz hər hansı biriniz və yaxud da ki mən öz atdığınız, paylaşdığınız şəkillə və videoyla Azərbaycan əskərini öldürmüsünüzmü? Yəqin ki, hamımız deyərik ki, yox, biz bunu eləməmişik. Amma bizim elədiklərimiz dolayısıyla buna xidmət edə bilər. Bugün Xəzər televiziyası qarşısında olan tamaşaçılar, bizim əziz dostlarımız, yəni çox diqqətli olmalıyıq bu məsələdə. Diqqətli olmalıyıq nəyə görə? Rəsmi yayılan məlumatlardan başqa heç bir məlumatı paylaşmayın. O sevincinizi içinizdə boğun. Sevincimizi bölüşməyə vaxtımız olacaq. Bugün təbii ki, biz hamı bir nəfər üçün dediyimiz böyük bir şuar var. Təbii ki, o əskərlərin qorunması üçün, həmin o məkanların qorunması üçün, həmin o ünvanları göstərməməkdən ən azı bilməliyik ki, hər bir şəklin geokodları var və orada məkan təyin olunur. Və o doğru deyirsiz, əslində bu nə qədər sərt səslənsə də ki, sən bir əskəri öldürmüsənmi, bu mütləq şəkildə hansısa bir ölümə yol açacaq, hansısa bir ünvanı göstərməyə xidmət edəcək. Əlbəttə ki, sevincimizin həddi hüdudu yoxdur ki, burada bizim doğrudan da bu saat bizim sevincimizin həddi hüdudu yoxdur. O anlamda bu şaşkınlıq olur, amma hər halda uyarılar ciddidir. Amma gözəl söz dediniz, vaxtımız olacaq, doğrudan vaxtımız olacaq və bir məsələni də demək istəyərdim ki, koronavirusu da hələ heç kim ləğv eləməyib. Yəni, koronavirus var. Biz bir başqa emosiyalar yaşayırıq, başqa hisslərlə bu dəqiqə dünyaya baxırıq. Amma koronavirus var və koronavirusun o qızıl üçlüyü var. Ona da fikir verməliyik. Maskadı, əllərimizi yumaqdı və məsafə saxlamaqdı. Hətta səhv eləmirəmsə, bir balaca video çarxımız var. Ona baxaq. Biz vətənin keşiyində sizi qoruyaq. Siz də maska taxmaqla hamımızın. Görürsünüz, əskərimiz bizə müraciət edir ki, biz sizi qoruyuruq, siz də özünüzü qoruyun. Diqqətli olaq, yenə də deyirəm. Və Mehriban xanım, sizinlə saatlarla söhbət eləyərəm. Doğrudan siz bunu bilirsiniz. Amma bizim də bir vaxtımız var. Mən istəyərdim ki, sonda bax, o gözəl sözlərinizdən birini deyəsiniz. Çox bəyəndim o sözü. Bizim qələbəmizi qeyd etməyə hələ çox vaxtımız olacaq. Bir fikrinizi deyərdiniz və biz tamaşaçılarımızla sağollaşardıq. Biz bugün böyük yeni və tarix yazırıq. Biz Azərbaycan dövlətinin az qala bəlkə də bir iki əsrdir edə bilmədiyini biz artıq bu işi görməyə başlamışıq. Böyük Azərbaycan naminə, bütöv Azərbaycan naminə yeni görüşlərə və yeni sevinclərə doğru. Çox sağ olun, Mehriban xanım. Təşəkkür edirəm. Mehriban Ələkbərzadə idi studiyamızın qonağı, əməkdar incəsənət xadimi, rejissor. Və əziz dostlar, hörmətli tamaşaçılar, biz Prespostu gələn həftədə Xəzər televiziyasında quracağıq. Şənbə günü Günay Novruz qızı. Bazar günü isə bəndəniz mənimlə Günay Malik qızı ilə görüşəcəksiniz. Və biz əskərlərimizdən danışmaqdan yorulmuruq. Onlar isə bizi qorumaqdan yorulmurlar. Canları bahasına qoruyurlar və şəhidlərimiz bizim
igid əskərlərimizin, şəhidlərimizin qanı bu dəqiqə bizim o doğma torpaqlarımıza can verir, dirildir, yenidən o torpaqları özünə qaytarır. Və mən çox istəyərdim ki, gələn görüşlərimizdə başqa qələbə xəbərləri ilə sizi salamlayaq. Presposta yenə görüşəcəyik. Salamat qalın.